Salam, hər vaxtınız xeyir. Bu videoda mən sizə adi və onluq kəsirlər bölməsinin birinci mövzusu, adi və onluq kəsirlərin toplanması, çıxılması, vurulması, bölünməsi. Bu testlərin izahını paylaşacağım. Testlərin izahını keçməmişdən əvvəl onu qeyd edim ki, həm əyan dərslərimiz, hansı ki 20 yanvarda keçirilir, həm də onlayn dərslərimiz haqqında ətraflı məlumat almaq üçün 050-575-3271 nömrəsindən əlaqə saxlaya bilərsiniz. İndi keçək testlərin izahını. Birinci tapşırıq. Onda 7 kəsrinin sürət və məxrəcindən hansı ədədə çıxdıqda 3/7 alınır? Deməli, kəsrimiz 10-da 7-dir. Onda 7-nin sürətindən də, məxrəcindən də hansı ədədə çıxaq? Bilmirik hansı ədədə çıxmaq lazımdır, amma eyni ədədə çıxmalıyıq, sürətdən də, məxrəcdən də. Həmin ədədə x götürürük, sürətdən və məxrəcdən hansı ədədə çıxsaq, 3/2 kəsri alınır. Bərabər edir 3/2-yə. İndi biz bunu tənasübdən çarpaz vurmaqla x-i tapa bilərik. Deməli, 2-ni çarpaz vuracağım, 10 çıxılsın x-a, bərabərdir. 3-ü də çarpaz vuracağım, 7 çıxılsın x-a. Mötərzəni vurub açırıq, 2-ni 10-a vururuq, 20. 2-ni çıxılsın, 2-ni x-a vururuq, 2x, bərabərdir. 3-ü 7-yə vururuq, 21, çıxılsın 3x-a vururuq, 3x. Deməli, mənfi 3x-i bərabərliyin soluna keçirəndə olur müsbət 3x. Mənfi 2x bərabərliyin öz yerində qalıb, 21 öz yerində qalıb, müsbət 20-ni sağa keçirir, olur mənfi 20. 3x çıx, 2x edir, 1x, 21-dən 20-ni çıxsaq, 1. x1, yəni sürətdən və məxrəzdən 1 çıxsam, 3/2 alınır. Yəni 7-dən 1-i çıxsam, eləyəcək 6, ondan da 1-i çıxsam, 9. 9-da 6-nı da ixtisar edəndə 3-ə, 6-ın 3-ə 2 dəfə, 9-ı 3-ə 3 dəfə, həqiqətən də 3/2 kəsri alınır. Cavab A variantıdır. Keçdi ikinci tapşırığa. Yenə eyni şəkildə 9-da 7 kəsrin sürət və məxrəzini hansı ədədə əlavə etdikdə? Burada əlavə etdikdə deyir, 6-da 5 alınır. 9-da 7 kəsrinin həm sürətinə, həm də məxrəcinə hansı ədədə əlavə etmək lazımdır ki, 6-da 5 alınsın. Tənasübdən çarpaz vuracaq. 6-nı çarpaz vururuq 7 plus x-a, 5-i də çarpaz vururuq 9 plus x-a. 6-nı 7-yə vursaq 42, üstə gəl, 6-nı x-a vursaq 6x, 5-i 9-a vursaq 45, 5-i x-a vursaq 5x. 6x bərabərin öz yerində qalır, üstə gəl 5x-dir, bərabərin soluna keçəndə çıx 5x, 45 bərabərin sağında qalıb, 42-ni sağa keçirsək, o müsbət 42, sağa keçirsək, mənfi 42. 6x çıx 5x edir, 1x, 45-dən 42-ni çıxanda 3. Deməli, 3-dür. A variantı. Keçdi 3-cü tapşırığa. 3 tam 24-də 7 bölünsün. Mötərzdə mənfi 6-da 5-də 8-də ifadəsinin qiymətini tapın. Deməli, əvvəlcə 3 tam 24-də 7-nin düzgün olmayan kəsri çevirmək lazım. Bunun üçün məxrəc olduğu kimi qalır 24. 3-ü 24-də vururuq 72 eləyir. Üzərinə də 7-ni gəlirik. 72 plus 7 eləyir 79. 3-ü 24-də vururuq 72. Üstünə də 7 gəlirik 79 eləyir. Bölünsün. Ortaq məxrəci gətirik. 6 və 8-ə ortaq məxrəci, yəni həm 6-ya, həm 8-ə bölünən ədəd 24-dür. Ən kiçik ortaq məxrəcimiz 24-dür. 24-ü 6-ya bölərik. Eləyər 4, tamamlayıcı vurğu 4-dür. 24-ü 8-ə bölərik, eləyər 3. 24-ü 6-ya böldük 4, 24-ü 8-ə böldük 3. 4-ü 5-ə vururuq. Tezdə yazaq bunu. 4 vurur 5, 20, amma mənfi 20, qarşıda mənfi işarəsi var. Üstə gəl, 7-ü 3-ə vururuq 21. Bərabərdir. 24-də 79 bölünsün. 24-də mənfi 20 üstə 1 gəlində müsbət 1 eləyir. Yəni, müsbət 21 çıx 20 deməkdir. 1 eləyir. Kəsri-kəsrə böləndə birinci kəsir olduğu kimi qalır. Bölmə işarəsi olur vurma. İkincinin tərsini vururuq. Yəni, 24-də 1 deyil. Yəni, bunu 1-də 24-də vururuq. Tək 24-də yazma olar. 24-lər ixtisar gedər. Qalar ilə 79. Bunu burada yazmasaq da olar təbii ki. 79 C variantı. 4-cü tapşırıq. 4-də 3-ə oxşar şəkildə ifadənin qiymətini hesablayın. Birinci, 2 tam 16-da 5-i düzgün olmayan kəsir çevirik. Məxrəc qalır 16. 2-ni 16-ya vuruq 32. 32-nin üzərinə 5 gəlirik. Sürət edir 37. Bölünsün. 8-in 16-ya ortaq məxrəc elə 16-nın özüdür. Yəni, həm 8-i, həm 16-ya bölünün ən kiçik ədəd 16-dır. 16-nı 8-ə böləndə eləyir 2, bunun tamamlayıcı vuruq 2-dir.
Yəni bu kəsi 2-yə vurmaq lazımdır. 16-nı 16-ya böləndə elə 1, yəni bunu 1-ə. Mənfi 3 2-yə vururuq. Mənfi 6 üstə gəl. 7-ni də 1-ə vururuq. 7. Bərabərdir. Birinci kəsri olduğu kimi yazırıq. 16-da 37 bölünsün. 16-da mənfi 6-nın üstünə 7 gəlində 1 eləyir. Kəsri kəsrə böləndə birinci kəsir olduğu kimi qalır. 16-da 37 bölmüş arası olur vurma. İkincinin tərsinə vururuq. 16-da 1-in tərsinə, yəni 1-də 16-ya vururuq. 16-lar ixsar gedir, qalır 37. 1-i burada yazmasaq da olar. 1-də 16 ilə 16 deməkdir. Cavab olur 37 C variantı. 5. İfadənin qiymətini hesablayın. Deməli, yazırıq 2 çıxılsın. 1,6-nı 2-yə bölsən, 0,10-da 8. Yəni 16-nı 2-yə böləndə 8 edir. 1,6-nı 2-yə böləndə 0,10-da 8 bölünsün. Düzgün olmayan kəsə çeviririk bunu. 5-də 1-i 5-ə vururuq 5, üstə 4 gəlirik 9 bölünsün. 4-də 2-ni 4-ə vururuq 8, üstə 1 gəlirik 9 bərabərdir. 2 tamdan, bax 2 tam budur. 0,10-da 8-i çıxanda, bir onluq götürürük, 10-dan 8 çıxanda 2, 1 qalıb burada, 1-dən 0 çıxanda 0. Yəni 1,10-da 2 eləyir. 1,10-da 2 bölünsün. Kəsir-kəsirə böləndə birinci olduğu kimi qalır. Bölünəni bölənin tərsinə vurmaq lazımdır. İkincinin tərsinə çevirib vururuq. 9-lar gedir ixtisar. Yuxarıda 1,10-da 2 bölünsün, aşağıda da 4 bölünsün, 5 qalır. Bu da bərabərdir. Bu kəsr xətti bölmə işarəsi deməkdir. Biz bunu belə yaza bilərikmi? 1,10-da 2 bölünsün, 5-də 4. Heç fərqi yoxdur. Yəni eyni şeydir. Kəsr xətti ilə bölmə işarəsi deməkdir. 1,10-da 2 bölünsün, 5-də 4. Yenə böləndə tərsinə vuracağıq. 1,10-da 2-ni vuracağıq 4-də 5-ə. İxtisar eləyə bilərik. 4-ü 4-ə 1, 12-ni 4-ə 3 eləmirdi. 1,10-da 2-ni də 4-ə böləndə 0,13 eləyir. Qaldı 0,13 vurulsun 5. Bu da edər 1,10-da 5. C variantı. 6. İfadənin qiymətini hesablayın. Deməli 2,2-də 1 elə 2,10-da 5 deməkdir. 2,10-da 5, yəni 1 bölü 2 yadda saxın. 2-də 1, 0-10-da 5 deməkdir. Bu da 2,2-10-da 5. Yəni 1-i 2-yə bölsən, 1-in içində 2 yoxdur. Bura 1,0 gəlir, bura 1,0 tam gəlir. 10-da 2-yə bölsən, 5 eləyir. Yəni 1 bölü 2, 0,10-da 5 eləyir. Yəni bu 2,10-da 5 deməkdir. 2 mənfi, bu da mənfi, bu da mənfi. Mötərizin açısında bu üstə gəlir, plusa çevrilir. 0,10-da 5 bölünsün, 3 üstə gəlir. Əməllər sırasına görə birinci bölmə işarəsi yerinə yetirilməlidir. 3 3-ə bölürük 1. Bərabərdir. 2,10-da 5 ilə 0,10-da 5-i toplasam 3 tam. Yəqin ki, bunu toplaya bilirik. Aşağıda da 3-dən 1 toplasam 4. 4-də 3 D variantı və yaxud da yeni başlayanlar üçün yazıram. 2,10-da 5 üstə gəl 0,10-da 5, 5 üstə 5, 11 yadda, 2 üstə 0, 2, 1 yadda 3. Vergül də elə buradan uçur. 3 tam deməkdir yəni bu. 7-ci tapşırıq. 7. İfadənin qiymətini hesablayın. Deməli 4 tam 4 deyil, çıxılsın 3 tam 175. Ya 3 tam 175 onluq kəsirini adi kəsə çevirmək lazımdır. Yəni 4 tam 4 deyil, 3 adi kəsirini onluq kəsə çevirmək lazımdır. Fərqi yoxdur. Yəni 0 tam 175 onluq da 4 deyil, 3 deməkdir. Yəni 4 tam 4 deyil, 3-ü yazırıq, çıxılsın. 3 tam 175 onluq kəsiri adi kəsə çevirək. 3 tam 175, 3 tam 75-i 25-ə 3, 100-ü 25-ə 4. Yəni 3 tam 175, 3 tam 4-də 3 deməkdir. Bölünsün. Düzgün olmayan kəsir çeviririk. 3-də 7-ni 3-ə vururuq 21, üstünə 1 gəlirik 22. Bölünsün. 9-da 1-i 9-a vururuq 9, üstə 2 gəlirik 11. Vur 6. Bərabərdir. 4 tam 4-də 3-dən 3 tam 4-də 3-ü çıxanda elə 1 tam eləyər. Yəni 4-də 3-lər gedir, 0 eləyəcək də. 4 tam çıx, 3 tam, 1 tam. Bölünsün. 3-də 22. Bölmə işarəsi çevrilir vurmaya, vurulsun. 11-də 9. 3-də 22 vur, 11-də 9. Vur, 6. Burada 11-ə 11-ə 1, 22-ün 11-ə 2. 3-ə 3-ə 1, 9-ə 3-ə 2. 1 bölünsün. Burada qaldı. 3 vur 2, 6. Məxrəcdə 1-lər qalır. Onları yazmasaq olar. Vur 6.
Altlar da ixtisar gedər. Elə qalacaq 1. 7-də cavab A-dır. 8. İfadənin qiymətini hesablayın. 4.2-də 1 yazırıq 2-də. 4-ü 2-yə vururuq 8. Üstə 1 gəlirik 9. Vurulsun 9-da 8. Üstə gəl 3-də. 5-3-ə vururuq 15. Üstə 1 gəlirik 16. Bölünsün 3-də. 13-ə vururuq 30. 30-un üstünə 2 gəlsək 32. Bərabərdir. 3-də 32-də vuran böləndə nə edirdik? Biz tərsini vururduq. Vururduq 32-də 3-ə. 9-dan 9 ixtisar gedir. 8 bölü 2 qalır. 8-də 2-yə bölsəm 4. Üstə gəl. 3-lə 3 gedir. 16-nı 16-ya 1 dəfə. 32-nı 16 2 dəfə. Burada qalır. 1 bölünsün 2. 4 üstə gəl. 1-i də 2-yə böləndə 0-10-da 5 edir. 0-10-da 5 deməkdir. Bu da yiyəcək. 4-10-da 5 C variantı. 9. İfadənin qiymətini tapın. Deməli, 40 bölünsün 25. Biz bunu belə yaza bilərik. 40 bölünsün 25 kəsirlə. Üstə gəl. 1.8 bölünsün. 3.6 bölünsün. Bu 1.4-də 4 deməkdir. 4-də 4 çıxılsın. 4-də 3 bərabərdir. İxtisar edək bunu. Deməli, 40-ı 5-ə bölsəm eləyər 8. 25-i 5-ə bölsəm eləyər 5. Yəni, 8 bölünsün 5 deməkdir. Bu 5-i ixtisar edəndə. Üstə gəl, bu virgülləri atsam 18 bölü 36 demək. Yəni, sürət və məxracı 10-a vururuq. 18-i 18-ə 1 dəfə, 36-ın da 18-ə bölündə 2 dəfə düşür. Bölünsün. 4-də 4-dən 4-də 3 çıxanda 4-də 1 qalır. Bərabərdir. Ortaq məxracı gətirək. 5-də 2 ortaq məxracı olar 10. 10-u 5-ə böləndə 2 düşür. 10-u 2-yə böləndə 5 düşür. 8-i 2-yə vururam 16. Üstə gəl, 1-i 5-ə vururam 5. Bölünsün 4-də 1. Əsas kəsir budur. Bərabərdir. 10-da 16 ilə 5 toplayıram 21. Bölünsün 4-də 1. 21, 10-da 21-i də 10-da 21-i böləndə 4-də 1-ə kəsir xəttini bölmə işarəsini yazıram. 10-da 21 böl 4-də 1 deməkdir. O da bərabərdir. 10-da 21 vurulsun 1-də 4 tərsinə vurulur. 4-ü 2-yə 2 dəfə, 12-yə 5 dəfə. Deməli, yuxarıda qaldı 21 vur 2, yəni 42 bölünsün 5. 42-ni də 5-ə böləndə gəlin kənarda bölə, 42 bölünsün 5. 8 dəfə 40, 2 5-ə bölməz. Bura 1 0 gəlir, bura 1 tam gəlir. 20-ni də 5-ə böləndə 4. Yəni 8 tam onda 4 edir 42-ni 5-ə böləndə. 9-da Y var. Aha, 10-cu sual. İfadənin qiymətini hesablayın. Demək, 3 tam 2-də 1. Düzgün olmayan kəsə çevirik. 2-də 3-ü 2-yə vuruq. 6 üstə 1 gəlirik. 7. Vurulsun. Yenə düzgün olmayan kəsə çevirik. Məxrac 3 qalır. 1-ü 3-ə vuruq. 3 üstə 1 gəlirik. 4. Vurulsun. 7-də. 4-ü 7-yə vuruq. 28. Üstə də 5 gələndə 33. İndi xısalarımız ilə 7 ilə 7 gedir. 2-ni 2-yə 1. 4-ü 2-yə 2 dəfə qalır. 3-ü 3-ə 1. Burada da 33-ü 3-ə 11 qalır. 2-ni də 11-ə vuranda eləyər 22. D variantı. İfadənin qiymətini hesablayın. Deməli, buradan vurmayacağıq, ortaq vuruq çıxaracaq. Daha hesablamamız rahat olsun deyə fikir versək, 9.4 ortaq vuruqdur. 9.4 ortaq vuruq kimi çıxardırıq. Burada qalır 14.10-da 3 çıxılsın. Burada da qalır 4.10-da 3. 9.10-da 4 vurulsun. 14.10-da 3-dən 4.10-da 3 çıxanda 10 tam eləyir. 9.14-də 10-a vuranda virgül bir rəqəm gəlir sağa, olur 94. Burada da cavabımız olacaq 94 Y variantı. 12-də yenə 11-dən eyni şəkildə də ortaq vuruq çıxaracaq. 3-10-da 5-lər ortaqdır burada. 3-10-da 5-i ortaq vuruq kimi çıxarsaq, qalacaq burada 6.7, üstə gəl 3.3. Bu da bərabərdir. 3.5 vurulsun. 6.7 ilə 3.3-ü toplasaq, 7 üstə 3, 11 yadda. 6 ilə 3, 9, 1 də yadda 10. Virgül də buradan düşür, yəni 10 tam eləyir. 3.5-də 10-a vuranda eləyər 35. Yəni, virgül bir rəqəm sağa gəlir, olur 35. A variantı. 13. 0.6-nı hansı ədədə böldükdə 25-də 21 alınır? 0.6-nı biz 10-da 6 yaza bilərik də, 10-da 6 deməkdir bu. Yəni, 10-lu kəsri adi kəsini yazacağım. Deyir ki, 10-da 6-nı hansı ədədə bölsək, bilmirəm hansı ədədə bölmək lazım, x götürəm. Cavabda 25-də 21 alınır.
10-da 6-nı hansı ədədə bölsəm 25-də 21 alınır. İndi böləni tapmaq üçün daha sadə bir nümunə verim. Baxın, 10 bölünsün x bərabərdir 5. Deyirəm ki, x burada neçədir? Asanlıqla deyə bilərsiniz ki, 2-dir. Onu 2-yə böləndə 5 alınır da. Bəs bu 2-ni hardan tapdıq? Onu 5-ə böldük. Yəni onu neçəyə bölsəm 5 edər. Onu tapmaq üçün onu 5-ə bölmək lazımdır. Yəni bölünən, bölən, qismət. Böləni tapmaq üçün bölünəni qismətə bölmək lazımdır. Necə ki, burada x bərabərdir 2-ni tapanda onu 5-ə bölmədik. Buradakı x-i də tapmaq üçün 10-da 6-nı 25-də 21-ə bölmək lazımdır. Çox uşaq bu sualda səhvli yedir, vurmaq istəyir, ancaq bölmək lazımdır. 10-da 6-nı bölmək lazımdır 25-də 21-ə. O da bərabərdir. 10-da 6 vurulsun, tərsinə vurulur. 21-də 25. İxsə eləyək. 25-i 5-ə 5 dəfə, 10-u 5-ə 2 dəfə, 6-nı 3-ə 2 dəfə, 21-i 3-ə 7 dəfə. X bərabərdir. Yuxarıda qaldı 2 vur 5, 10. 2-ləri də ixsə edək də burada. Yəni 2-ləri də aparmaq olar. 2 bölü 2 gedəcək. Yuxarıda qalacaq deməli 5, aşağıda qalacaq 7. Yəni 7-də 5 D variantı. 14-dir. 10-da 7-ni hansı ədədə böldük? 0 tam 10-da 7-ni adi kəsir kimi 10-da 7 yazıram. 10-da 7-ni hansı ədədə böldükdə 15-də 14 alınır. Yenə 13-dəki kimi x-i tapmaq üçün, böləni tapmaq üçün bölünəni 10-da 7-ni bölmək lazımdır qismətə 15-də 14-də. Böləndə də nə edirdik? Tərsinə vururduq. X bərabərdir. 10-da 7 vurulsun. 14-də 15. 10-u 5-ə 2, 15-i 5-ə 3. 7-ni 7-yə 1, 14-ü 7-yə 2. X bərabərdir. Aşağıda qalır 2 vur 2, 4. Yuxarıda qalır 1 vur 3, 3. Yəni 4-də 3 D variantı. 15. 10-da 9-dan hansı ədədə çıxdıqda 3-də 2 alınır. Adi kəsini yazıram. 0 tam 10-da 9 yazıram. 10-da 9 çıxılsın X bərabərdir 3-də 2. Deyir ki, 10-da 9-dan hansı ədədə çıxdıqda 3-də 2 alınır. Çıxılanı tapmaq üçün, x-i tapmaq üçün azalandan, yəni 10-da 9-dan çıxmaq lazımdır fərq 3-də 2-ni. Yəni, yenə sadə birini göstərib. 10 çıxılsın, x bərabərdir 7. 10-dan neçəsini çıxsam 7 deyilir. Təbii ki, 3-ün. X bərabərdir 3. 3-ü hardan aldıq? 10-dan 7-ni çıxdıq. Azalandan fərqi çıxmaq lazımdır. 10-da 9-dan 3-də 2-ni çıxacaq burada. X bərabərdir. Ortaq məxrəc olar 30. 30-u 10-a böləndə 3. 30-u 3-ə böləndə 10. 9-u 3-ə vururuq 27. Çıxılsın 2-ni 10-a vururuq 20. X bərabərdir. 30-da 27-dən də 20-ni çıxsam 7. Cavab olacaq 30-da 7-yə variantı. 16. 10-da 7-dən hansı ədədə çıxdıqda 7-2 alınır. Bunu yenə adı kəsini yazıram. 10-da 7 çıxılsın x, hansı ədədə çıxsam deyir 7-də 2 alınır. X-i tapmaq üçün 10-da 7-dən çıxmaq lazımdır. 7-də 2-dən, yəni çıxılanı tapmaq üçün 15-in eyni şəkildə azından fərqi çıxır. X bərabərdir. Ortaq məxrəc olur 70. 70-i 10-a böləndə 7, 70-i 7-yə böləndə 10. 7-ni 7-yə vururam 49, çıxılsın 2-ni 10-a vururam 20. X bərabərdir. 49-dan 20 çıxaram. 29. Məxrizdə qalacaq 70. 70-də 29 D variant. 17. 2-də 1 və 3-də 1 hissələrinin fərqi 1-ə bərabər olan ədədi tapın. Ədədi gəlin götürək X. X-ın 2-də 1 hissəsi, yəni 2-də 1 X deməkdir. Ədədin hissəsini tapan onun sizə göstərəndə vurmaq lazımdır. X-ın 2-də 1, 2-də 1 X deməkdir. Fərq çıxmadı, çıxılsın. 3-də 1 hissəsi, yəni X-ın 3-də 1 hissəsi 3-də 1 X bərabərdir 1-ə. Deməli, ədədi x götürdük. X-ın deyir 2-də 1 hissəsi ilə 3-də 1 hissəsinin fərqi 1-ə bərabərdir. X-ı tapım. Ortaq məxrəcə gətirəcək. 2-nin 3 ortaq məxrəcə olar 6. 6-nı 2-yə böləndə eləyir 3. 6-nı 3-ə böləndə eləyir 2. 3-ə 1-ə vururuq. Eləyir 3 x. Çıxılsın 2-ni 1-ə vururuq. 2 x bərabərdir 1-ə. 3 x çıx 2 x eləyir 2 x. 1 x yəni böl 6 bərabərdir 1. Buradan x-ı tapsam 1-i vuracam çarpaz 6-ya. 6 vur 1 eləyəcək 6. Deməli, burada A variantı olur. 18. 3-də 1 və 4-də 1 hissələrinin cəmi 7-yə bərabər olan ədədi tapın. Ədədi götürürük x, ədəd olsun x. X-ın 3-də 1 hissəsi yəcə 3-də 1 x. Cəmi 3-də gəl, 4-də 1 hissəsi 4-də 1 x. Bərabərdir 7-dir.
X-ın 3-də 1 hissəsi edir 3-də 1-i qız, 3-də gəl 4-də 1 hissəsi 4-də 1 x bərabərdir 7-dir. Ortaq məxrəcə gətirək. 3-dən 4-ə ortaq məxrəc olar 12. 12-ni 3-ə böləndə 4, 12-ni 4-ə böləndə 3. 4-ü 1-ə vururuq 4x, 3-də gəl 3-ü 1-ə vururuq 3x. Bərabərdir 7. 4x-ın 3x-i topluyuruq. 7x bölünsün 12, bərabərdir 7-yə. Buradan 7-ləri ixtisar etmək olar. Yəni, hər tərəfi 7-yə bölürük. Burada 1 qalır da. X də bərabərdir. 12-ni də 1-ə vursam, 12. Cavab olacaq deməli, burada 12 D variantı. Və yaxud olar ki, bu sizi çaşdırır yeni başlayanlar üçün. Bu 12-də 7 X deməkdir. Vurulsun X. X-i tapmaq üçün neyini məlisiniz? 7-ni 12-də 7-yə bölməlisiniz. 12-də 7. Böləndə neynirdik? Bəs tərsinə vururduq. 7-də 12-yə. 7-lər ixtisar gedər. Yeni 12 qalar. 19. 16, 14 və 20 tam 131 ədədlər arasında neçə nalçı ədəd var? Çətin tapışıq deyil. 16 tam 14 ilə 20 tam 131 arasındakı nalçı ədədlər. 16, 14-dən sonra hansı nalçı ədəd gəlir? Naturala 17. 18, 19, 20-ni də götürməliyik. 20. Çünki 20, 20 tam 131-dən əvvəldir. 4 dənə nalçı ədəd var A variantı. 20-ci tapışırıq. 27 tam 182 ilə 30 tam 10-da 7 arasında neçə natural ədəd var? 27 tam 188-dən sonra hansı natural ədəd gələcək? 28, 29, 30-un özünü də götürük. 30, 30, 10-da 7-dən kiçikdir. 3 natural ədəd var. B variantı. 21. İfadənin qiymətini hesablayın. Uşaqlar çətinlik çəkən bölmədir. Gəlin, bunu budaqlı bölmə ilə bölək. Bölünsün 0 tam %45. Deməli, vergülləri silirəm. Yəni, bunu 10.000-ə vururam. Yəni, vergüldən sonra 4 rəqəm var. Bunu da 10.000-ə vuranda vergüldən sonra 2 dənə 0 əlavə etmək lazımdır ki, vergüldən sonraki rəqəmlər sayı eyniləşsin. Burada 4 ədəd, burada 4 ədəd. Yəni, biz bu nə deməkdir? 45.000 45-i 4.500-ə bölməliyik. 45, 4.500 4-ün içində 4.500 bir dəfə 4.500 4. 5-i düşür, qalıq 4. Bu qalıqdır. 5-i düşürdüm aşağı. 45-in içində 4.500 yoxdur. 0 dəfə yerləşir. Bura 1 0 gəlir, bir də tam gəlir. Bura 1 0 gətir. 450. 450-nin içində 4.500 0 dəfə yerləşir. Yenə yoxdur. Bir dənə də 0 gəlir. 4.500-ün içində 4.500 bir dəfə yerləşir. 10 tam %1 elədi bunun cavabı. 10 tam %1, üstə gəl. 29 tam %99. Gəlin, bunları toplayaq. 29 tam %99-la 10 tam %1-i toplayaq. 9-də 1 gəldi, 11 yadda. 9-də 0, 9, 1 də yadda, 10, yenə 1 yadda. Vergül gəldi. 9-də 0, 9, 1 də yadda, 11 yadda. 2-də 1, 3, 1 də yadda, 4. Eləyəcək 40. Burada B variantı olur. 22. Sadə tapışırıqda ixtisar edin deyir. Edək. 11-i 11-ə 1 dəfə. 121-i 11-ə 11 dəfə. 45-i 15-ə 3 dəfə. 75-i 15-ə 5 dəfə. Yuxarıda qaldı 1 vur 3, 3. Aşağıda isə 5 vur 11, yəni 55. 55-də 3 C variantı. 23. İfadənin qiymətini tapın. Deməli, 0 tam 1216 bölünsün 0 tam %15. Bu aşağını vururam. Bura bir sıfır əlavə edirəm. Bu 0 tam 150 deməkdir. Vergülləri sizdə, yəni sürət və məxrəci 1000-ə vursaq 216 bölü 150 deməkdir. Gəlin 216-nı 150-yə bölək. Bir dəfə yerləşər içərisində 150. 6-dan 0, 0, 6. 11-dən 5 çıxanda 6. 66 qalıqdır bizdə. Bura 0 gəlir, bura 1 tam gəlir. 660-ın içində 4 dəfə yerləşər. 600, qalıq qaldı 60. Bir dənə də 0 gəlir. 600-ün içində 154 dəfə yerləşir. 600. 1 tam %44. Yəni 216-nı 150-yə böləndə eləyər 1 tam %44. Üstə gəl. Davam edək. 3-də 2 vurulsun. Tərsini birinci qalır, ikincinin tərsinə vurduq. 4-də 15. Bərabərdir. 1 tam %44. Üstə gəl. 3-3-ə 1, 15-3-ə 5. 2-ni 2-yə 1, 4-i 2-yə 2. Qalır, yəni 5 bölünsün 2. 5-də 2-yə böləndə nə eləyəcək? 2 tam 10-da 5 eləyəcək də. 5-in yarısı 2 tam 10-da 5-dir.
1,44 ilə toplayanda 2,5-i 4 düşür aşağı 4 ilə 5 9 vergül öz yerində 3,94 edir. Yəni ki 5/2 çətin olmadı da sizə yenə də bölüm 5/2 2 dəfə 4 1. Bura bir 0 gəlir, vergül gəlir. Onda 2/5. 2,5 edir. Yəni burada 3,94-də cavab C variantı. 24 ifadənin qiymətini hesablayın. Birinci mötərizəncini hesablayaq. Yazırıq 35,4 vurulsun. 62,4-dən çıxaq 49,9-u. Bir onluq götürürük. 14-dən 9 çıxanda 5. Burada qalmışdı 1. Bir onluq götürürük. 11-dən 9 çıxanda 2. 5 qalıb. 5-dən də 4 çıxanda 1. 12,5 edir mötərizənin içi. Çıxılsın 12,5 vurulsun. 15,4. Ne fikir versin? Burada 12,5-lər ortaq vuruqdur. Onda biz bu 12,5 ortaq vuruğunu mötərizədən xaricdən çıxara bilərik. 12,5-i mötərizədən xaricdən çıxarıq. Burada qalır 35,4 çıxılsın. Burada da qaldı 15,4. 12,5 vurulsun. 35,4-dən çıxanda 15,4-ü 0 vergül gəlir. 5-dən 5 0, 3-dən 1 çıxanda 20. 20 tam eləyir. Hə, bu da 12,5 125 vurulsun 2 demək. Və bu 0, yəni 10 deməkdir. Onu vuranda bu 125 olub da 2 eləyir. Asan belə hesablaya bilərsiniz. Yəni alt-alta vurmaq ehtiyacı yoxdur. 125-də 2-yə vuranda eləyər 250. B variantı. 25. İfadənin qiymətini hesablayın. Birinci 14,7-ni 0,49-a 14,7 bölünsün 0,49. Vergildən sonra bir ədəd var. Bura bir sıfır əlavə edirəm ki, burada da vergildən sonra 2 rəqəm olsun. Burada da vergildən sonra 2 rəqəm olsun. Vergilləri atıram. Yəni 100-ə vururam da. Bunu da 100-ə vururam. Bunu da 100-ə vururam. Bu sıfır da getdi. Yəni 1470-i 49-a bölmək lazımdır. 3 dəfə. 3 vur 9, 27, 2 yadda. 3 vur 4, 12, 2 yadda, 14. 0 da elə gəlir bunun yanına. 30 edir. Bu oldu 30. Çıxılsın. 12,48. Bölünsün. 1,23-ün üzərinə gələk. 1,17-nin. 3-ün isə 7 gəndi, 11 yadda. 2-ün isə 1 gəndi, 3, 1 yadda, 4, 2. 2,4. Daha sonra isə biz bölməməli yerini yetirməliyik. Birinci 12,48-i bölməli 2,4-ə. Vergildən sonra 2 rəqəm var. Burada 1 rəqəm. Burada 1 0 gəlir ki, burada vergildən sonra 2 rəqəm olsun. Burada vergildən sonra 2 rəqəm olsun. İndi vergülü silirəm. Yəni bunu da 100-ə vururam, bunu da 100-ə vururam. Deməli 1248-i 245 dəfə yerləşər. 5 dəfə 0, 0, 5 dəfə 4, 22 yadda, 5 dəfə 2, 12 yadda, 12. Burada qalır, 48 qalır. Bura 1, 0 gəlir, bura 1 vergül gəlir. 480-ci 242 dəfə yerləşir. Yəni olur bu 5,2. 30-dan da 5,2-ni çıxıq. 30,0 deməkdir. 5, vergül vergülün altına yazılmalıdır. Ondakini çıxırıq. Bir onluq götürdük. 10-dan 2-ni çıxanda 8. Burada 9 qalır da. 9-dan 5 çıxanda 4. Burada 2 qalıb 24. 24,8. B variantı. 26. Məxrəc 13 olan ən böyük düzgün kəsinin, ən kiçik düzgün kəsinin hansını tapın. Deməli, məxrəc 13 olan ən böyük düzgün kəsir 13/12-dir. Artıq bundan böyük 13/13 düzgün olmayan olacaq. Ən kiçik isə 13/1-dir. Bunların hansını istəyir? 13-ü 13-ə vururuq, 169. 12-ni də 1-ə vururuq, 12. 169-da 12-ci. 27. İfadənin qiymətini hesablayın. Sürətdən başlayaq. Deməli, 2,4/3-ü düzgün olmayan kəsə çeviririk. 4-də 2-ni 4-ə vururuq. 8, 3, 3 gəlirik, 11. Bölünsün. Bu 1,1 deməkdir. Onluq kəsindən 1,1, 1,1 deməkdir. 10-da 1,10-a vururam, 10, üstə 1 gəlirəm, 11. Yəni 10-da 11 deməkdir. O şəkildə yazırıq. Üstə gəl. Yenə düzgün olmayan kəsə çeviririk. Məxrəc 3 qalır. 3-3-ə vururuq. 9. Üstə 1 gəlirik. 10. Bölünsün. Aha. 2,5. 2,5 deməkdir. Yəni 2,5-i 5-ə 1. 10-u 5-ə 2. 2,2-də 1. Düzgün olmayan kəsə çevirsək. 2-də 2-ni 2-yə vururuq. 4 üstə 1 gəlir 5. 2-də 5 deməkdir.
Bu 2.5, 2.5, yəni 5 bölük 2.5 eləyəcək. Yerini yazıram 2.5. Çıxırsın 0.4. 0.4, 10.4 deməkdir. İxtisar eləsən 5-də 2. Yəni 10.4-ün yerini yazıram 5-də 2. Vurulsun 3-də, 3-3-ə vuram 9, üstə 1 gəlirəm 10. 3-də 10. Böləndə 5-də 1-ə kəsir. Vurmalıyıq 1-də 5-ə, yəni 5-ə. 1-də 5, o da 5 deməkdir. Bu şəkildə qalsın. Deməli, 4-də 11 vurulsun. 11-də 10. Tərsinə çeviririk. Üstə gəl, 3-də 10. Bölünsün. Deməli, 5-i 5-ə 5, 10-u 5-ə 2. Qalıb burada 2-də 5 çıxılsın. 3-də 2-ni 2-yə vururuq 4. Vur 5. Bərabərdir. 11-lər ixtisar gedir. Burada 4-lə 10 gedər. 10-u 2-yə 5, 4-ü 2-yə 2. Burada qalacaq. 2-də 5, üstə gəl, 3-də 10. Bölünsün. Ortaq məxrəcə gətiririk. 2-nin üçün ortaq məxrəcə gətiririk. 6. 6-nı 2-yə böləndə 3, 6-nı 3-ə böləndə 2. 5-i 3-ə vurduq 15, çıxılsın. 4-ü 2-yə vurduq 8. Vur 5. Bərabərdir. Yenə ortaq məxrəcə gətiririk yuxarına. Ortaq məxrəc 6. 6-nı 2-yə bölsəm 3, 6-nı 3-ə bölsəm 2. 5 vur 3, 15. Üstə gəl 20. Bölünsün aşağıda da 6-da, 15-dən 8 çıxanda 7. Vur 5. Bu altları buradan birbaşa ixtisar etmək olar. Yenə birdən kiməsə aydın olmaz. Ona görə birbaşa yazmayaq. Bu eləcək 20-nin 15-i toplayanda 35. Böl 6. Bu bölmə işarəsini kəsr xəttini adi bölmə ilə yazıram. 6-da 7. Kəsrini yox, artıq bölmə ilə yazıram. 6-da 7. Vur 5. Bərabərdir. 6-da 35. Böləndə tərsinə vururduq. Vurursun 7-də 6. Vurursun 5. Altılar gedər. 35-i 7-yə böləndə 5. Qalır 5 vurulsun. 5 vur 5 qalır. 5-də 5-ə vuranda eləyər 25. Y variantı. Biraz uzun misal oldu. Bu şərt idi. Bu da həlli bu şəkildə. 28. Kəsirlərdən hansının sürətinə 21, məxrəzinə 35 əlavə etdikdə onun qiyməti dəyişməz. Sırf variantdakı kəsirlərdən gedir. Ona görə biz bunu variantla işləməliyik. 6-da 5. Sürətinə 21 gəlir. 5-in üstünə 21 gəlsəm 26. 6-nın məxrəzi 35 gəlmək lazımdır. 6-nın üstünə 35 gəlsəm 41. Bu ixtisar olunmur. Bərabər olmadı. 6-da 5 kəsirinə bərabər olmadı. Bu deyil. B A variantı idi. B-yə keçək. 3-də 4. Üstünə gəlirəm 21. 4-ün üstünə 21 gəlsəm 25. Məxrəcə 35 gəlirəm. 3-ün üstə 35 gəlsəm 38. Bu da 4. 3-də 4 kəsinə bərabər deyil. C variantına keçək. 5-də 3. Sürətinə gəlirəm 21. Eləyir 24. Məxrəcə də 35 gəlmək lazımdır. 5-ün üstə 35 gəlində 40. İxtisar olunur 8-ə. 24-ü 8-ə bölsəm 3. 40-ı 8-ə bölsəm 5. Baxın, əvvəlki kəsirə bərabər kəsir alındı. Deməli, 5-də 3 kəsinin sürət və məxrəcinə, sürətinə 21, məxrəcinə 35 gələndə və ixtisar edəndən sonra 5-də 3 alınır. Burada cavab C. 29-da kəsirlərdən hansının sürətinə 8, məxrəcinə 12 əlavə etdi, onun qiyməti dəyişməz. 28-in eyni şəkildədir. Bir-bir variantlar yoxlamalı. 2-də 3. Sürətinə 8 gəlirəm. 3-ün üstə 8 gəlsəm 11, məxrəcə 12 gəlirəm. 2-ün üstə 12 gəlirəm 14. Alınmadı. 3-də 2. Sürətinə gəlirəm 8, 10, məxrəcinə də 12 gəlirəm. Üçüncü sonu gəlirəm 15. İxtisar eləyək. 10-u 5-ə böləndə 2, 15-i 5-ə böləndə 3. Baxın, elə üstə 2 alındı. Yəni, üstə 2 kəsinin sürətinə 8, məxrəzi 12 gələndən sonra alınan ədədi ixtisar eləyəndə elə üstə 2-nin özü alınır. 29-da da olur B variantı. İfadənin qiymətini tapın. Düzgün olmayan kəsir çevirək bunu. 2-də 2-ni 2-yə vuram 4, üstə 1 gəlirəm 5. 2-də 5-in kvadratı. Vurulsun 15-də 8, çıxılsın 9-da 7. Bərabərdir. 5-in kvadratı 25, 2-in də kvadratı 4. Vurulsun 15-də 8, çıxılsın 9-da 7. Bərabərdir.
15-i 5-ə 3, 25-i 5-ə 1 ixtisar edirik. 4-ü 4-ə 1, 8-i 4-ə 2. Deməli, yuxarıda 5 vur 2 qalır. Yəni, 10 bölünsün. Aşağıda da yuxarıda 10 qalıb. Aşağıda da 1 vur 3, 3 qalıb. Çıxılsın 9-da 7. Ortaq məxrəcə olar elə 9. 9-u 3-ə böləndə 3, 9-u 9-a böləndə 1. 13-ə vururam 30, çıxılsın 7-nin 1-ə 7. Qalır deməli yuxarıda 23 bölünsün 9. 23-ü 9-a bölsəm, 2 dəfə 18, qalıq da qalır 5. 2 tam 9-da 5. Yəni 23-ü 9-a böldü 2 tam, mərxəz qalır, qalıq da sürəti yazılır. 2 tam 9-da 5, B variantı. 31. İfadənin qiymətini hesablayın. Fikir versə, 1 tam 5-də 1 vurğu ilə 1 tam 5-də 1 vurğu ortaqdır. Ona görə biz 1 tam 5-də 1-i ortaq vurğu kimi çıxardırıq. Qalır burada 14 tam 8-də 3. Çıxılsın burada da 4 tam 8-də 3. Bərabərdir. Bunu düzgün olmayan kəsə çevirək. 5-də 1-i 5-ə vurğu 5, üstə 1 gəlir 6 vurulsun. 14 tam 8 üstdən 4 tam 8-də 3 çıxanda elə 10 tam eləyər. Yəni 8-də 3, 8-də 3, 0 eləyir. 14-dən də 4 çıxırıq, 10 eləyir. 10-la da 5-ə aparsam, məqsəd 2. 6-ını da 2-yə vursaq, 12. C variantı. 32. 31-dən oxşar şəkildə də fikir versək, 1 tam 7-də 1 ortaq vuruqdur burada. Ona görə 1 tam 7-də 1-i ortaq vuruq kimi çıxardırıq mötərizə xaricindən. Burada qalır. 9 tam 7-də 5, üstə gəl 4 tam 7-də 2. Bu da bərabərdir. 1 tam 7-də 1-i düzgün olmayan kəsə çeviririk 7-də. 1-i 7-yə vuruq, 7 üstə 1 gəlirik 8. Vurulsun. 9-un üstünə deməli 4 gəlirik. Tamlar 1 toplanır, kəsirlər 1. 9 tamın 4 tam edir 13 tam. 7-də 5 ilə də 7-də 2-ni toplayanda bu deyilir 7-də 7. Yəni 7-də 8 vurulsun. 7-də 7 1 tam, 7 bölü 7 1 edir. Bu da 13. 13 üstə gəl, bu 13 üstə gəl 1 deməkdir. Yəni 14. 14 ilə də 7-ni aparsam 2, 8-də 2-yə vursam 16. Olacaq A variantı. 33. İfadənin qiymətini tapın. Deməli, yazırıq 3-də 1. Vurulsun 5-də 3. Vurulsun 7-də 5. Vurulsun fikir versiniz 3, 5, 7. Məxrəc 2-2 artıb. Sürət 1, 3, 5. Sürət 2-2 artıb. Deməli, ən sonuncu kəsir neçədir? 99-da 97-dir. 99-da 97-dir. Bunun əvvəlki kəsirin məxrəci nə olacaq? 97, bununki də 95 olacaq. Axı 92 artıbdır. 95-dən sonra 97, 99-dan sonra 97-dən sonra 99 gələcək. Bunun əvvəlinə gələr. 95-də 93. 2 vahid az, 2 vahid az. İxtisar edirik. 3-dən 3 gedir, 5-dən 5 gedir. 7-də 5-dən sonra nə gələcək? 9-da 7 gələcək. Həmin bu 7 ilə də bu 7 ixtisar edəcək. 97-dən 97, 95-dən 95. Bunun əvvəl gəlir 93-də 91, bu 93-lərdir. Fikir versəz, ixtisar gedir. Qalır birinci kəsrin sürəti, axırıncı kəsində məxrəci. Yəni, 1 bölünsün, 99 qalır burada, Y variantı. İfadənin qiymətini hesablayın 34-də. Deməli, 1, 2-də 2 deməkdir. 2-də 2-dən çıxanda 2-də 1-ini, məxrəz qalır 2, 2-dən 1-ini çıxılıb 2-də 1 eləyir. Bu isə 3-də 3-dür. Məxrəc 3 olduğu üçün bunu 3-də 3 kimi baxırıq. 3-də 3-dən 3-də 1 çıxanda eləyər 3-də 2. 4-də 4-dən 4-də 1 çıxanda 4-də 3. 5-də 5-dən 5-də 1 çıxanda 5-də 4. 6-də 6-dan 6-da 1 çıxanda 6-da 5. Bərabərdir. 2-lər getdi. 3-lər getdi, 4-lər getdi, 5-lər getdi. Qaldı 1, bölünsün 6. Burada olacaq C variantı. 35-də 34-dən eyni şəkildə 5-də 5 kimi baxırıq. 5-də 5 çıx, 5-də 1 eləyər, 5-də 4. 6-da 6 çıx, 6-da 1, 6-da 5. 7-də 7 çıx, 7-də 1, 7-də 6. 8-də 8-dən 8-də 1 çıxanda 8-də 7. 9-da 9 kimi baxırıq. 9-da 9-dan 9-da 1 çıxanda 9-da 8. 5 ilə 5, 6 ilə 6, 7 ilə 7, 8 ilə 8 ixtisar gedir, qalır 4, bölünsün 9. C variantı. 36.
36-dır, deməli. Bunu ümumi bir kəsirdə yazacağam. Yəni 1 2 2 deməkdir. 2 2-dən 2-də 1 çıxanda 2-də 1. Vurulsun. 1 3 3-də 3 deməkdir. 3-də 3. 3-də 3-dən 3-də 1 çıxanda 3-də 2. Bu 4-dür. Məxrəc 4 olsun. 4-də 4 kimi bax. 4-də 4-dən 4-də 1 çıxanda 4-də 3. Bu bizim sürətimiz. İndi keçdik məxrəcə. 2-də 2-dir. 2-də 2-nin üstünə 2-də 1 gəlirik. 2-də 2, 2-də 1. Nə edir? 2-də 3 eləyir. Bu məxrəc 3 olsun. 3-də 3 kimi bax. 3-də 3, 3-də gəl 3-də 1 eləyir. 3-də 4. Məxrəc 4-ü 4-də 4 kimi bax. 4-də 4 üstə gəl 4-də 1, 4-də 5. Aha, ixsalarımızı edirik. 2-lər gedər yuxarıdan, 3-lər gedər, aşağıda 3-lər gedər, 4-lər gedər. Deməli, yuxarıda qalır 1 böl 4, aşağıda qalır 5 böl 2. Və bu bölmədir. Kəsr xətti bölmə deməkdir. 4-də 1 bölünsün, 2-də 5 deməkdir. 4-də 1-i də böləndə 2-də 1-ə vururuq 5-də 2-yə. 2 ilə 4 gedir, 2 qalır. 2-ni 5-ə vurduq 10, yuxarıda da 1. 10-da 1, C variantı. 37. İfadənin qiymətini tapın. Deməli, belədir. Bu, elə 6 tam 64-də 19-dur. Bu məxrəc 32-dir, gəlin gətirək 64-də, yəni 2-yə vuraq. 32-ni 2-yə vuranda 64-də eləyəcəkdir. Sürət və məxrəci 2-yə vuraq. 7-ni 2-yə 5 tam qalsın. 7-ni 2-yə vururam 14, 32-ni də 2-yə vururam 64. Elə bunlar da hamısı 64-də gəlir. Gəlin elə imamı yazsaq da mötəzimini açaq. 3 tam 32-ni 64-də gətirmək üçün 2-yə vurmaq lazımdır. 32-ni 2-yə vuranda 64-də eləyib. Deməli, 5-i 2-yə vururam 10, 32-ni 2-yə vururam 64. 16-ını 64-də gətirmişsin. 16-ını neçəyə vursam 64-də eləyək? 4-də. 4-də vururam. 2 tam, 1-i 4-də vururam 4, 16-ını 4-də vururam 64. Hamısının məxrəcə indir. Tamları 1 çıxırıq, topluyuruq və yaxud da 6 çıx 5, 1. 1-in üstünə 3 gələndə, baxın, tamlara baxır. 6-dan 5 çıxanda 1, 1-in üstünə 3 gələndə 4, 4-ün üstü 2 gələndə 6. Eləcə 6 tam, məxrəc 64, 64-dür. 19-dan 14 çıxırıq, 5, 5-in üstü 10 gəlirəm, 15, 15-dən 4 gəlirəm, 19. 6 tam, 64-də 19 eləyir A variantı. 38, aşağıdakı kəslərin neçəsi bərabərdir? Hamısına gəlin, bunu ixtisalini sonra 27-yə gətirək. 3-də 1. 27-yə gətirmək üçün neçə vuracaq mən bunu 9-a? 1-i 9-a 9, 3-ü 9-a vuranda 27. O 1-i 9-da 4. 27-i gətirmək üçün 3-ə vuracam. 4-ü 3-ə vuracam 12, 9-u 3-ə vuracam 27. 27-də 9, o 1-i ilə olsun 27-də 9. 1-i də 27-də 9-dur. Sonra 9-da 5, 9-da 5-i, 9-u 27-i gətirmək üçün 3-ə vurmaq lazımdır. 5-i 3-ə vuram 15, 9-u 3-ə vuram 27. O birisi kəsimiz ilə 27-də 18-dir. Bunu dəymirik. Sonra 18-də 6-dır. 6-nı 6-ya 1, 18-ə 6-ya 3. 3-də 1-i gətirək 9-a, 27-yə, yəni 9-a vurmaq lazımdır. 1-i 9-a vursam 9, 3-ü 9-a vursam 27. İndi gəlin, baxaq, hansılar bərabər? 9-da 27, 9-da 27, 9-da 27. 3 kəsir bərabər. Digər kəsirlər, baxın, fərqlidir. Kəslərdə neçəsi bərabərdir? 3-ü. 39. İfadənin qiymətini hesablayın. Deməli, burada gəlin yazaq. 8 vurulsun. 0 tam %8-dir. Baxın, bunu adi kəsirlə yazsaq %8. 8-i 4-də bölsəm 2, 100-ü 4-də bölsəm 25. Yəni, bu %8 25-də 2 deməkdir. Yazıram 25-də 2. 3-də gəl 0 tam 10-da 6 vurulsun 25-də 2. Deməli, 8 vurulsun, 12 tam 10-da 5 çıxılsın, 0 tam 10-da 6 vurulsun, 12 tam 2-də 1 ilə 12 tam 10-da 5 deməkdir. 2-də 1 demişdir, 0 10-da 5-dir. Deməli, buradan biz ortaq vuruq çıxardıq. 25-də 2-ni ortaq vuruq kimi çıxarsaq, qalacaq burada 8, üstə gəl 0 tam 10-da 6. Buradan 12 tam 10-da 5-i ortaq vuruq kimi çıxarsaq, qalacaq deməli, 12-10-da 5-lər ortaq vuruqdur. Qalacaq 8 çıxılsın, 0 tam 10-da 6. İndi baxın burada yazaq.
25 vurulsun 2, 12 tam 10'da 5, adi kəsir çevirsək, 12 tam 2'də 1 idi də bu. 12 tam 2'də 1 idi. 12 10'da 5, 12 tam 2'də 1 deməkdir. 2'də 12'nin 2'yə vuranda 24, üstə 1 gəndə 25. Bu 2'də 25 deməkdir. 12 tam 10'da 5, 2'də 25 deməkdir. Bunlar isə uşaqlar. Bunları təzdən yenə yazıram. 8 üstə gəl 0 tam 10'da 6. 8 çıxırsın 0 tam 10'da 6. Kvadratlar fərqidir. A üstə gəl bir A çıx B'dir. 25-nin 25 gedir. 2-nin 2 gedir. Müxtəsər vurma düsturu. Bilmənlər üçün yazıram. A üstə gəl B, A çıxılsın B. Bərabərdir. A'nın kvadratı çıx, B'nin kvadratını verir. Yəni 8 üstə gəl 0, 10'da 6. 8 çıx 0, 10'da 6. Bizə verəcək. 8-in kvadratı çıxılsın 0, tam 10'da 6'nın kvadratı. 8-in kvadratı 64. 0, 10'da 6'nın kvadratı. Yəni 0, 10'da 6 vur 0, 10'da 6. Yəni 0 tam 136 edir. 64 tamdan da 0 tam 136-nı çıxsaq, 10-dan 6 çıxanda 4, 9-dan 3, 9 qalır. 9-dan 3 çıxanda 6, burada 3 qalır. 3-dən 0 çıxsam 3, burada 6 qalır. 63 tam 64. 63 tam 64, B variantı. Deməli, bu ifadənin qiyməti A-dır. Olarsa, bu ifadə nəyə bərabər olar? Tutaq ki, bu ifadə bir x ədədinə bərabərdir. Bu ifadənin qiyməti x-dir. Əgər x-i tapsaq, bu ifadənin qiymətini tapmış olarıq. İndi nə edirik burada? 6-da toplayıram hər iki tərəfi. 5-də 1 ilə 5-də 4-ü toplasam, eləyəcək 5-də 5, yəni 1. 7-də 1 ilə 7-də 6-ını toplasam, 7-də 7. 11-də 1 ilə 11-də 10-u toplasam, 11-də 11. 13-də 1 ilə 13-də 12-ni toplasam, 13-də 13. A-nın da x-i toplayıram. A üstə gəl x. 1, üstə gəl 1, üstə gəl 1, üstə gəl 1 deməkdir. A plus x, yəni 4 bərabərdir. A plus x, x-i tapsam buradan olacaq 4 çıxılsın A. X-i tapanda 4 çıx A-ya bərabər olur. B variantı. 41 ifadənin qiymətini tapın. 3 bölü 0, 10'da 1. Sürət və məxrəci 10'a vursam, 30 bölünsün 1 deməkdir. 10'a vuram ki, bu 1 eləsin. Burada virgüldən sonra 2 rəqəm var, 100'ə vuraq. Bunu 100'ə vursam, eləyəcək 20. Bunu 100'ə vursam, 4. Bunu 1000'ə vurmaq lazımdır. 1000'ə vuranda 1200 olacaq, 1000'ə vuranda 12 olacaq. 30'u 1'ə bölsəm, 30 üstə gəl. 20'ni 4'ə bölsəm, 5 çıxılsın. 1212'yə böləndə 100. Bu da bərabərdir. 30-un üstündə 5 gəlir. 35 çıxılsın 100. 35-dən 100-ün çıxanda mənfi 65. Y variantı. 42, 41 yenə eyni şəkildədir. 1000-ə vururuq bunu. 5 tam 10'da 1-dir daha. 5 tam 10'da 1-dir. Vergidən sonra 3 rəqəm var. Bunu 1000-ə vurmaq lazım. Bunu 1000-ə vursam olacaq 17. Bunu da 1000-ə vursam deməli 5100. Bunu 10'a vururam. Daha doğrusu yenə 1000'ə vururuq bunu da. Burası 0 gəlsin. 1000'ə vuranda 30 olur. Bunu da 1000'ə vuranda 3 olur. Bunu da 10'a vuraq. 10'a vursam 10. 0 tam 10'da 1'i 10'a vursam 1. 5100'ü 17'yə bölündü. 51'i 17'yə bölündü. 3, 300. Üstə gəl 30'u 3'ə böləndə 10. 10'u 1'ə böləndə 10. Demək olacaq 320. A variantı. 43-də ifadənin qiymətini tapın. 0 tam dövrdə 5, dövrün onluq kəsri adi kəsə çevrində bu 9-da 5 deməkdir. Mötəzənin içində sayı qədər 9, mötəzənin içində 4 yazırıq. Bu da adi kəsə çevirsək 10-da 3 deməkdir. Üstə gəl 6-da 5. 3 3-ə 1, 9-u 3-ə 3, 5-ə 5-ə 1, 10-u 5-ə 2. Deməli 3-ü 2-yə vururam 6, 1-də 1-ə vururam 1. Üstə gəl 6-da 5. 6-da 1 ilə 6-da 5-i toplayanda 6-da 6. 6-da 6-da nə deməkdir də? 1 deməkdir də. Y variantı. İfadənin qiymətini tapın 44-də. 3 tam 10-da 3. 3 tam 10-da 3. Yəni 10-da 3 10-a vuram. 30 üst gəlirəm. 30 üst deməkdir. Yəni 10-da 33-dür. Vurulsun. 1 tam 4-də 6. Yəni 9-da 6.
1 tam 9'da 6. Çıxılsın 2'də 1. Bərabərdir. 1 tam 9'da 6'nı 10'da 33 vurulsun. 9'da 1 9'da vuram 9, üstü 6 gəlirəm 15. Çıx 2'də 1. 3'ə 11 dəfə, 3'ə 3 dəfə. 15'i 5'ə 3 dəfə, 10'u 5'ə 2 dəfə. 3'lər də buradan ixtisar edə bilər. Qalır deməli 2'də 11, 2'də 11 çıx, 2'də 1. 2'də 11 çıxılsın, 2'də 1, o da bərabərdir, 2'də 10. 11'dən 1 çıxanda 10 edir. 10'u 2'ye bölsək 5. Deva. 45. Deməli, ifadənin qiymətini hesablayın. Birinci müntəzənin içində hesablamalıyıq. 0 tam 77 vurulsun, 6'ını saxlayıram. Çıxılsın. Gəlin 1 tam 54'ə vuraq, 0 tam 10'da 5'ə. 5'i 4'ə vuranda 22 yadda, 5'i 5'ə 25, 2 yadda 27, 2 yadda, 5'i 1'ə 5, 2 yadda 7. 0'ı vursam 0'ı 4'ə 0, 0'ı 5'ə 0, 0'ı 1'ə 0. 0, 7, 7. Vururduq da burada 0. Virgüldən sonra 2 rəqəm burada da 1 rəqəm burada. Yəni virgüldən sonra 3 rəqəm var. Ona görə sağdan 3 rəqəm sayıram. Olur 0 tam %77. Aha. Bölünsün 3 tam %8. Çıxılsın 0 tam %25. İndi fikir versin 0 tam %77'lər ortaqdır burada. 0 tam %77'ni ortaq vuruq kimi çıxarsaq. Qalacaq 6 çıxılsın 1. Yəni bu 1 vur 0 77 deməkdir də. 6 dənə 77-dən 1 dənə 77 çıxan, yəni 6 çıx 1 5 dənə 77 bu deməkdir. Bölünsün 3 tam %8. Çıxılsın 0 tam %25. 0 tam %77 vurulsun 5. Bölünsün 3 tam %8. Çıxılsın 0 tam %25. İndi 0 tam %77-ni vuraq 5-ə. 7-nin 5-ə 35, 3 yadda. 7-nin 5-ə 35, 3 yadda 38. 3 yadda 5-ə 0-ə 0, 3 yadda 3. Virgüldən sonra 2 rəqəm olsun. Sağdan 2 rəqəm yazıb ayırıram virgül. Bölünsün. 3 tam %8 bölünsün. 0 tam %25. Biraz uzun misaldır. İndi 3,85-ə 3 tam %85 bölünsün. 3 tam %8. Yəni bu 385 bölü 308 deməkdir. 100-ə vursan. Bir dəfə 308. 15-dən 8 çıxanda 7. Burada qalıb 7. Bura 1 0 gəlir. Bura 1 tam gəlir. 2 dəfə. 2-nin 8-ə 16 1. 2-nin 0-ə 0 1 deyadda 1. 2-nin 3-ə 6. Bölünsün. 10-dan 6 çıxanda 4. 6-dan 1-in çıxanda 5. 7-dən 6 çıxanda 1. 0 gəlir. 5 dəfə 8-im 44 yadda, 5 dəfə 0-4 yadda 4, 5-3-ə 15. 1 tam %25 çıxılsın, 0 tam %25, 1-25-dən də 0-25 çıxanda ilə 1 tam eləyəcək D variantı. Aha, 46. İfadənin qiymətini tapın. Deməli, fikir versin, 0-10-da 8-in kubu, 0 tam 168-in kubu çıx, 0 tam 168. Biz burada 0 tam %68-i mötərizə xaricindən çıxarsaq, qalacaq 0 tam %68-in kvadratı. Yəni, burada 3 dənədir. Birini çıxartdım, ikisi qalır. 0 tam %68-in kvadratı. Bunu çıxartmışıq, qalıb 0 tam %32-nin kvadratı. Vurulsun 1 tam 17-də 8. Bunu düzgün olmayan kəsə çevirsək, 17-də 1-i 17-də vuram, 17 üstə də 8 gələndə 25. Bərabərdir. Bu %68 deməkdir. %68. Deməli, 4-ə böləndə 17, 4-ə böləndə 15. Yəni, %68, 25. %68-i 4-ə ixtisar edəndə 25-də 7 alınır. 17 alınır. Bunu da gətirib bunun yanına yazıram. Vurulsun 17-də 25. Bir də vurulsun bu mötərizə. Bu mötərizdə fikir versəz, kvadratlar fərqidir. Yəni, A kvadratı çıx, B kvadratı. Bayaqdan bir neçə misallarda bu düsturu yazdıq. Biz A kvadratı çıx, B kvadratının açılışı. Necə idi? A kvadratı çıx, B kvadratı. A çıx, B. A üstə gəl, B. Həm bu düsturu tətbiq edib hesablaya bilərik.
yəni kvadratı yüksəltməyə ehtiyac yoxdur. 0,68 çıxılsın, 0,32. 0,68 üstə gəl, 0,32. 25-lər gedir, 17-lər gedir. 0,68-in, 0,32-in çıxsaq, 0,36. Toplayanda da 0,68-in, 0,32-ni toplayanda 10. 9,1 deyə də 10, 1 eləyir. Fikir verin, 1 tam eləyir. 0,36-na 1-ə vursam, 0,36. Yəni, burada olur cavab 46-cı tapışırıqda. 0,36 D variantı. 47 ifadənin qiymətini hesablayın. Birinci mötərizənin üçün hesablayacaq. Bu mötərizəni yazırıq. 31 tam 3-də 2-ni yazıq. Çıxılsın. 82 tam 62-ni bölürük 2 tam 10-da 7-yə. 2,70 deməkdir. Vergülü silirəm. 100-ə vururam. Vergülü silirəm. 100-ə vururam. Yəni, belə yazacaq. 826-ın içində 273 dəfə yerləşər. Deməli, 0, 73-ə 21, 2-yə da 810 eləyir. 6, 1, 160, 2-ni də düşürək, 162. İndi 162 bölünmür. 162-nin içində 2-ni düşürdü aşağı. Yəni, bu qalıq deyildi, 16 qalıq idi. 2-ni düşürdü, 162. 162, 270, 0 dəfə yerləşir. Burada bir tam gəlir. 1620-də içində 6 dəfə 0. 42, 4 yadda, 12, 4 yadda, 16. 30 tam 10-da 6. Yəni, baxın, bu 30 tam 10-da 6 deməkdir. Bunu da adi kəsə çevirə bilərdi əslində. Vurulsun 2 tam 10-da 5. Çıxılsın 2 tam 2-də 1. Vur 24. İndi 30 tam 10-da 6-da. 30 tam 10-da 6. 10-da 6-nı 2-yə yıxsarəsən 5-də 3. 30 tam 5-də 3 deməkdir. Yəni bunun yerinə mən 30 tam 5-də 3 yazacağım. İndi bu mötərizənin üçün hesablayaq. 31 tamdan 30 tamı çıxıram 1 tam. 3-lə 5 ortaq məxərc 15. 15. 15-i 3-ə 5, 15-i 3-ə 5, 5-ə 3 eləyir. 31 tam, 30 tam, 1 tam, 3-lə 5 ortaq məxrəc 15-dir. 15-i 3-ə bölürəm, 5 eləyir, 15-i 5-ə bölürəm, 3 eləyir. 5-i 2-yə vururuq, 10, çıx, 3-ü də 3-ə vururuq, 9. 10-dan 9 çıxanda nə eləyir? 1, 1 başa yazdım. Vurulsun 2 tam, 10-da 5, 2 tam, 10-da 5, yəni 2 tam, 2-də 1 deməkdir. İxtisar etsək. Çıx 2 tam 2-də 1, mötərizə yoxdur. Vur 24. Aydındır, bax, bu 1 tam 5-də 1 elədi, 2 tam 10-da 5, 2 tam 0-10-da 5, 2-də 1 deməkdir. 2 tam 2-də 1 çıx, 2 tam 2-də 1, vur 24. 15-də 1, 15-də vur 15-də 1 gəlir, 16 vurulsun, 2-də. 2-ni 2-yə vuram, 4-də 1 gəlirəm, 5 çıxılsın, 2-də. 2-ni 2-yə vuruq, 4-də 1 gəlirik, 5 vurulsun, 24. Bərabərdir. İxtisar eləyək. 5-i 5-ə 1, 15-i 5-ə 3, 2-ni 2-yə 1, 16-ni 2-yə 8, 3-də 8 çıxılsın, 2-də 5. 8 çıxı, 2-də 5 vurulsun, 24. Ortaq məxrəci gətiririk 6-da. 6-nı 3-ə böləndə 2, 6-nı 2-yə böləndə 3, 8-i 2-yə vuruq 16, çıxılsın, 5-i 3-ə vuruq 15. Vur 24. Yəni, bu 1 bölünsün 6 deməkdir, vur 24. 24 də 6-ya bölsək, 4 qalacaq burada. Deməli, burada olacaq cavab 4, A variantı. 48 ifadənin qiymətini hesablayın. Bunun asan qaydası var. Deməli, buradan birinci hissəni götürürsünüz, buradan sonuncu hissəni. Yəni, həmin o 1-i vururuq 11-ə. 1 vurulsun 11. Sürətdəkiləri topluyuruq. 1, 1, 1, 1. 5-dən 1 toplasam 5. Cavab olur 11-də 5. B variantı. Və yaxud ikinci yolu, buradan birinci hissəni götürərik. Buradan sonuncu hissəni götürərik. Bu birinci suluydu. İndi ikinci sulu yazıram. Bu 1-də 1, yəni 1 deməkdir. Həmin o 1-dən çıxırıq sonuncunu 11-də 1-i. Vururuq. Məxrəcə arasındakı ədədlər fərq nədir? Neçini çıxartıb? 3 ilə 5, 2, 5 ilə 7, 2, 7, 9, 2, 2 artıb. Həmin o 2-nin tərsinə, yəni 2-də 1-ə vururuq. D
Deməli, birinci hissədən sonuncu hissədən çıxırıq. Vururuq məxrəc arasındakı fərqin tərsinə. 11-də 11-dən 11-də 1 çıxanda 11-də 10 vur 2-də 1. 10-dan 5 aparsa, 10-dan 2-ni 5 aparsa isə 5 qalır. 5 böl 11. 5 bölünsün 11. B variantı. Bu şəkildə əslində açıqlaması isə kimlərə maraqlıdırsa yazıram. Bu deməkdir bu. Deməli, 1 çıx, 3-də 1. Orta 3-də 2 eləyəcək. Bu 3-də 1-də mə? 2-i nəzər alacaq. 3-də 1 çıxılsın, 5-də 1. Orta məxrəc 3 vur 5, yuxarıda 5 çıxır, 2 eləyir. Yəni, 3 vur 5-də 2. Bu şəkildə. Sonra 5-də 1 çıx, 7-də 1. 7 vur 5-də 2 eləyəcək. 7-də 1 çıxılsın, 9-da 1. 7 vur 9-da, yuxarıda 9 çıx, 7, 2 eləyəcək. 9-da 1 çıxılsın, 11-də 1. 9 vur 11 məxrəc, yuxarıda 11 çıx, 9, 2 eləyəcək. 3-də 1-də 3-də 1. Və bunu nə eləməliyik, onu da deyim sizə. 1 çıx, 3-də 1 idi də bu. Vururuq 2-yə. Nə 2-yə vurduq? Məsələn, burada nə yarandı? Daha doğrusu, üzr istəyəm, 2-də 1-ə. 3 vur 5-də 2 yarandı. Bunu 2-də 1-ə vururuq ki, mötəziyə vurub açanda bunu 2 geçsin, bu qalsın da bizdə. Bu nədir? 5 vur 7-də 2-dir. Mötəziyə vuranda, vurub açanda 2-lər gedəcək, 5 vur 7-də 1 qalacaq. İndi islahlarımızı eləyirik. Bununla bu islah olur, bununla bu islah, bununla bu belə. Qalır deməli, 2-də 1 vurulsun, 1 çıxılsın, 11-də 1. Yuxarıdakına fikir verin. Neymişdik biz? 1-dən 11-də 1-i çıxıb 2-də 1-ə vurmuşduq. Ona görə belə yazmışdıq əslində. 2-də 1 vurulsun 11-də 10. O da eləyəcək 11-də 5. Daha ətrafın mənasını başa düşməyənlər üçün. Düşmək istəyənlər üçün. 49-u virusundan yazacağım qısaca. Deməli, buradan birinci hissəni götürdük. Buradan sonuncu hissəni götürürdük. Həmin 13-ü vururduq 23-ə. Birləri toplurduq. 1, 2, 3, 4, 5. Bu da yer deməli 69-da 5. B variantı. 50. Deməli, yenə buradan götürəcək birinci hissəni, buradan götürəcək sonuncu hissəni. Bunları çıxırıq. 1-də 1-dən, yəni 1-dən çıxırıq. 1 bölünsün 4-dən plus 1. Ruh neçinə çıxardı? Baxın, 1-lə 5 fərq 4-dür. 4-dür. Həmin 4-ün tərsinə 4-də 1-ə vurur. Bu da 4-dən plus 1-də, 4-dən plus 1 deməkdir də 1-də 1. Yəni 1, 4-dən plus 1, 4-dən plus 1 deməkdir. 1 bölünsün 4-dən plus 1, vurun 4-də 1. Deməli, məxrəcimiz qalır 4-dən plus 1 olduğu kimi. 4-dən plus 1-dən 1-in çıxanda bu 1-lər gedir, 4-dən qalır. Vur 4-də 1. Bu 4-lər də ixtisar gedər. Qalacaq n, yuxarıda qaldı n. Məxrəcdə 4-dən plus 1. N bölünsün 4-dən plus 1, A variantı. 51. Birinci hissəni götürürük, buradan sonuncu hissəni götürürük. Həmin o 2-də 1-dən çıxırıq. 1 bölünsün 2-n plus 2-ni vururuq. Məxrəc arasındakı fərq 2-dir. 2-nin tərsinə, yəni 2-də 1-ə bərabərdir. İndi bunları ortaq məxrəcə gətirək. Baxın, bu 2-n plus 2. 2-ni ortaq məxrəcə çıxarsam, n plus 1 deməkdir. 2-ni mötəzə xaricdən çıxarsam, n plus 1 deməkdir. İndi 2 ilə 2-n plus 1 ortaq məxrəz nə olar? Elə 2 vurulsun, n plus 1 olar. Çünki bu kəsirin məxrəci bunun məxrəzinə bölünür. Həm 2-yə bölünür, həm özünə bölünür. 2-n plus 1-i 2-yə bölsəm, baxın, 2-lər ixtisar getsə, n plus 1 qalacaqdır. O 2-yə böldüm, bu getdi, n plus 1 qaldı. Bunu n plus 1-ə, bunu özünə də böləndə heç nə 1 qalır. 1-i n plus 1-ə vururuq. N plus 1 çıx 1. Vur 2-də 1. Bunlar gedir. Yuxarıda qalır n. Aşıdakı bu 2-də bu 2-yə vuranda deyəcək 4 vurulsun n plus 1. N bölünsün 4 vurulsun n plus 1. Y variantı. 52. Məxrəci 30 olan 5-də 1 ilə 3-də 1 arasında yerləşən adi kəsilən sürət və sürətləri cəmini tapın. 5-də 1 ilə 3-də 1 arasında, amma məxrəci 30 olsun. İndi bu məxrəcin 30 olması neçə vurmalıyam mən? 6-ya da. Bunun 30 olması neçə vurmalıyam? 10-a.
Birinci kəsri 6-ya vururam. 1-i 6-ya vururam 6, 5-i 6-ya vururam 30. Bu 36 deməkdir. Bunu 10-a vuracam. 1-i 10-a vuracam 10, 3-i 10-a vuracam 30. Yəni 30-da 6 ilə 30-da 10 arasında yerləşən kəsirlərin sürətləri cəmi. Məxrəc 30 olanı deyirdi. Ona görə məxrəc 30-a gətirdik. 30-da 6 ilə 30-da 10 arasında yerləşən kəsirlər hansılardır? 30-da 7, 30-da 8, 30-da 9. Sürətlərin cəmini istəyir. 7 plus 8 plus 9. 7 ilə 8 nə eləyəcək? 15, üstü 9 gələndə 24. 52-də cavab 24-dür. 53. 1 çıx 2-də 1. 1 çıx 3-də 1. 1 çıx 4-də 1. Nöqtə nöqtə. Fikir verirsiniz 2, 3, 4. 1 çıx 10-da 1-dən əvvəl nə gələcək? 1 çıx 9-da 1. 1 çıx 10-da 1. 1 çıx 9-da 1-dən əvvəl nə gələr? 1 çıx 8-də 1 və s. bu şəkildə gedir. 2-də 2-dən 2-də 1 çıxanda 2-də 1. 3-də 3-dən 3-də 1 çıxanda 3-də 2. 4-də 4-dən 4-də 1 çıxanda 4-də 3. 9-da 9-dan 9-da 1 çıxanda 9-da 8. 10-dan 10-da 1 çıxanda 10-da 9. Xisalarımızı eləyirik. 2-dən 2, 3-dən 3. Bax, görürsünüz, 1, 2, 3. Sonra nə gələcək? 4 gələcək də burada. Bu 4-dən bu 4 gedəcək. 9-dan 9. 2, 3, 4, 5, 6, 7, 8 olacaq da 9-dan əvvəl. Bununla bu gedəcək. Hamısı xisar gedir. Yuxarıda 1 qalır, aşağıda 10 qalır. Bunu da 10-lu kəsindən yazdıq. 0 tam 10-da 1 yəni. 0-10-da 1 olacaq əli. N-in neçə tam qiymətində ifadəsi tam qiymətlər alar? Deməli, bu müxtəsər vurma düsturda. N çıx 5, N plus 5, A üstə gəl, B. A çıx B, bizə A kvadratı çıx B kvadratını verir. Ona görə N plus 5, N çıx 5 bizə verəcək N-in kvadratı çıxılsın 5-in kvadratı, yəni 25. Belə, N-in kvadratı çıx 5-in kvadratı. 5-in də kvadratı 25 eləyir. Üstə gəl 31, bölünsün N. Bərabərdir. N kvadratı 31-dən mənfi 25 üstə gəl 31. 31 çıx 25 demək. Yəni 6 eləyir. Bölünsün N. İndi bu N kvadratı bölünsün N üstə gəl. 6 bölünsün N deməkdir. N kvadratı böl N, 6 böl N. Bununla bu gedər N qalar. Üstə gəl 6 böl N. İndi bu ifadənin tam olması üçün N-in neçə tam qiymətində? N elə də olmalıdır ki, 6 həmin ədədləri bölünsün ki, tam olsun. 6 nəyə bölünür? Müsbət mənfi 1-ə, müsbət mənfi 2-ə, müsbət mənfi 3-ə, müsbət mənfi 6-ə. N 5 olsa, 6 5-ə bölünməz. 4 olsa, 6 4-ə bölünməz. Yəni, 6-nın tam bölənləri həm natural, həm də mənfiləridən 2, 4, 6. N-in 8 tam qiymətində bu ifadənin qiyməti tam olar. 8 olur burada da. 54-də 8. 55 kəsrin qiymətini tapın. Demək, gəlin bunu sadələşdirək. Bu 30 demək. 0 tam %30, 0 tam %60, 0 tam %90. 100-ə vururuq. Bu 33 eləyir, bu 30. 100-ə vuram 66, 60. 100-ə vuram 99, da 90 eləyir. Bu deməkdir. Deməli, yuxarı qalsın 6. Aşağıda. 3-ə bölsəm 11, 3-ə bölsəm 10. 6-ya bölsəm 11, 6-ya bölsəm 10. Çıxılsın. 9-a bölsəm 11, 9-a bölsəm 10. Deməli, bunlar ilə bərabərdir. Biri müsbət, biri mənfi silah olar, qalar. 6 bölünsün 11-də 10. 6, yəni bu kəsri xətti bölmə deməkdir. 6 bölünsün 11-də 10. 6-da 11-də 10-a böləndə 10-da 11-ə vurmalıyıq. 3, 2-yə 3, 2-yə 5. Yəni 33 bölünsün 5 qalır. 33-ü də 5-ə bölsək, gəlin kənarda böyle 33 bölünsün 5. 6 dəfə 30. Bura 0 gəlir, tam gəlir. Yəni 6 dəfə. Yəni 6 tam 10-da 6. Burada cavabımız olur 6 tam 10-da 6. 56-da. 1 üstə gəl 2-də 1, 1 üstə gəl 3-də 1, 1 üstə gəl 4-də 1. Qeybirsiz 2, 3, 4. Ondan əvvəlki nə olacaq? 1 üstə gəl 9-da 1,
1 üstə gəl, 10-da 1. Bu 2-də 2 deməkdir. 2-də 2-nin üstünə 2-də 1 gələndə 2-də 3. 3-ün üstə 1 gələndə 3-də 4. 4-də 4-ün üstə 4-də 1 gələndə 4-də 5. 9-da 9-ün üstə 9-da 1 gələndə 9-da 10. 10-da 10-ün üstə 10-da 1 gələndə 10-da 11. İxtisarlarımızı eləyək. 3-dən 3, 4-dən 4, 2, 3, 4. Sonra nə gələcək? Burada 5 olacaq. 5-dən 5, 10-dən 10. 11, 10, 9 gələcək də bunun əvvəl. 9-dən 9. Yəni, hamısı ixtisar gedir. Yuxarıda 11 qalır, aşağıda 2 qalır. 11-də 2-yə bölsə elər 5,10-da 5. Burada da cavab olur 5,10-da 5. 57-də A bu, C bularsa AC hasilini tapın. Sizin A sahəsini istəyirdi. A vur C bərabərdir. Sual. C-ni tapmaq asandır. İşləmişik bayaqdan. Burada çətinlik A-dadır. Aha, deməli, burada yazırıq. A bərabərdir. Sürəti olduğu kimi yazaq. 1-in kvadratı, 2-nin kvadratı, 3-ün kvadratı, üstə gəl. 16-nın kvadratı çıxılsın, 16. Burada 1 vur 3. O 1 yaza bilərik. 2 çıx 1. 3-ü də 2 üstə gəl 1. Yəni, 2-dən 1 çıxanda 1 eləyəcək, 2-nin üstünə 1 gələndə 3 eləyəcək. Eyni şəkildə 2-ni yazıram, 3 çıx 1, 4-ü yazıram, 3 üstə gəl 1. 3-dən 1-in çıxanda 2 eləyəcək, 3-ün üstə 1 gələndə 4 eləyəcək. Üstə gəl, 3 vur 5-i yazıram, 4 çıx 1, 4 üstə gəl 1. Üstə gəl, nöqtə nöqtə, 15 vur 16-nın. 17-ni 16 çıx 1, 16 üstə gəl 1 yazıq. 16-dan 1-in çıxanda 15, 16 üstə 1 gələndə 17. Aha, bərabərdir. Deməli, müxtəsər qurma düsturuna görə A çıx B, A üstə gəl B bizə verir A-nın kvadratı çıx B-nin kvadratını. Ona görə 2 çıx 1, 2 üstə gəl 1 bizə verəcək 2-nin kvadratı çıx 1-in kvadratını. 3 çıx 1, 3 üstə gəl 1 bizə verəcək 3-ün kvadratı çıx 1-in kvadratı. 4 çıx 1, 4 üstə gəl 1, 4-ün kvadratı çıx 1-in kvadratı. 16 çıx 1, 16 üstə gəl 1 bizə verəcək 16-nın kvadratı çıx 1-in kvadratını. 1-in kvadratı 1 eləyir, hər dəfə 1 kvadratı yazmasaq olar. Yuxarıda 1-in kvadratı, 2-nin kvadratı, 3-ün kvadratı üstə gəl. 16-nın kvadratı çıxılsın 16. Bərabərdir. İndi məxrəcə nə edirik? Yazırıq. 2-nin kvadratını yazırıq. Mənfi birlərə dəymirəm. 3-ün kvadratını yazıram. 4-ün kvadratını yazıram. Üstə gəl. 16-nın kvadratını yazıram. İndi bizə burada mənfi birlərin sayı lazımdır. Mənfi birlərin sayını bilsək, neçə dənə mənfi 1 var? Cəmini də tapa bilərik. Deməli, 2-dən başlayır. 2, 3, 4, sonra 5, 16. Yəni, hərəsinin yanında bir dənə mənfi 1 var. 2-dən 16-ya qədər neçə dənə ədəd varsa, o qədər də mənfi 1 var. 1-dən 16-ya qədər 16 dənə ədəd var. Oradan biri çıxanda 15 dənə qalır da. Yəni, 2-dən 16-ya qədər 15 dənə ədəd var. Hərəsinin də yanında bir dənə mənfi 1, deməli 15 dənə mənfi 1 var. 15 dənə də mənfi 1-in cəmini eləyir, mənfi 15 eləyir. 15 dənə mənfi 1-i topla, mənfi 15 eləyəcək. Yuxarıda da deməli, nə edirik? Baxın, bu 1-in kvadratı 1-dən çıxıram 16-nı. 2-nin kvadratı, 3-ün kvadratı, üstə gəl, yazıram. 16-nın kvadratını yazıram. Bu 1-dən 16-nı çıxanda eləyir, mənfi 15. 2-nin kvadratı, 3-ün kvadratı, 16-ya qədər gedir. Yəni, burada 4-ün kvadratı da var. Fikir verirsə, sürətlə məxrac eynidir, böləndə alınacaq 1. Deməli, biz bu ifadənin qiymətini tapdıq 1. Yəni, A-nı 1 tapdıq. A bərabərdir 1. Bizə A lazımdır. İndi C-ni hesablayaq. C asandı. C bərabərdir. 1 çıx 2-də 1. 2-də 2-dən 2-də 1 çıxanda 2-də 1. Bu 3-dür. 3-də üstün 3-də 1 çıxanda 3-də 2. 4-dür isə 4-də 4-dən 4-də 1 çıxanda 4-də 3. 5-də 5-dən 5-də 1 çıxanda 5-də 4. Burasın 5-də 5-in üstünə 5-də 1 gələndə 5-də 6. 4-də 4-ün üstünə 4-də 1 gələndə 4-də 5. 3-də 3-ün üstünə 3-də 1 gələndə 3-də 4. 2-də 2-nin üstünə 2-də 1 gələndə 2-də 3. 2-nin 2, 3-nin 3, 4-nin 4, 5-nin 5 qalsın. Bu 5-nin bu 5, 4-nin 4, 3-nin 3. Yuxarıda nə qaldı? 6 qaldı. Aşağıda da 5 vurulsun 2 qaldı, yəni 10. 6-nı da ona bölsəm 0, 10-da 6.
Bizdən də A vur Hüseyin istəyirdi. A-mız 1-də, Hüseyin 0.6-dır. 1-də 0.6-ya vursaq cavabımız olacaq 0.6. Onda burada yekun cavabımız A Hüseyin istəyirdi. O da oldu 0.6. Bu qədər, bu mövzunun sonuna gəlib çatdıq. Növbəti video dərslərimizdə qaldığımız yerdən davam edəcəyik. Növbəti video mövzuların video izahları olacaq. Kanalı izləməyə davam edin. Sağ olun.